Abituriyentlər, bu videoda xaricdə təhsillə bağlı bir neçə suala cavab vermək və sizə bir neçə önəmli məlumat vermək istəyirəm. Demək ki, yalnız attestatla xaricdə təhsil almaq mümkünmü? Bəli. Bəs bunu edərkən sizi aldata bilərlərmi? Bu da bəli. Azərbaycandakı təhsillə, yəni 11 illik təhsillə və attestatla hansı ölkələr Azərbaycanlı şagirdləri, abituriyentləri qəbul edirlər? Bütün Avropa ölkələrimi? Xeyr. Misal üçün, İngiltərə, Almaniya, Fransa kimi ölkələr qəbul eləmir. Amma misal üçün Polşa, Macaristan, Latviya, Litva kimi ölkələr isə sizi xarici təhsil üçün yalnız attestatla qəbul edir. Türkiyə də buna aiddir. Sadəcə bu məsələdə nəyə diqqət etməlisiniz? Yəni xarici təhsillə məşğul olan şəxslərin və ya da şirkətlərin bəziləri bu işdə sizin pullarınızı əlinizdən alıb sizi yəni ki istədiyiniz yerlərə yox, özlərinin istədikləri yerlərə yönləndirə bilərlər. Bununla qarşılaşmamaq üçün nəyə diqqət etmək lazımdır? Təbii ki, güvənəcəyiniz şirkətlərlə, insanlarla işləməyə çalışın. İstədiyiniz universitetlərin, istədiyiniz ixtisasların reytinqi ilə maraqlanın ki, yəni gedib onu oxuduqdan sonra nəsə bir sizin üçün faydası olsun. Xüsusən Ukrayna və yaxud da ki, bəzi universitetlər var ki, məsəl üçün Türkiyədə də var və yaxud da ki, hər hansı başqa ölkələrdə həmin universitetlərdə oxuduqdan sonra Azərbaycanda həmin universitetlərin diplomları da tanınmır. Yəni elədiyiniz, oxuduğunuz, çəkdiyiniz əziyyətin heç bir nəticəsi olmayacaq. Ona görə burada diqqətli olmaq lazımdır. Ay, nə bilim, mən səni göndərəcəm, narahat olma, 100% qəbul olacaqsan kimi sözlərə yox, real işlərə nəzər salın. Demək ki, xüsusən xaricdə təhsil almağa, yəni ki, abituriyentlikdən, yəni belə deyək, universitet oxumadan gedənlər bu işlərə xüsusi diqqət eləsinlər. Onsuz ki, magistraturanı bitirib gedənlər IELTS balıyla və yaxud da ki, hər hansı bir başqa şəkildə xaricdə təhsil ala bilərlər. Məlumat xarakterli dediyim isə biz keçən canlı yayın eləmişdik. Yəni mənim tanıdığım və yaxud ki, məsləhət görə biləcəyim bir xaricdə təhsillə bağlı işlə məşğul olan şəxsin nömrəsini, yəni şirkətin nömrəsini videonun rəy bölməsində paylaşacağam. Həmin promo kod da paylaşacağam. Həmin promo koddan istifadə edərək 15%-lik endirim də əldə edə bilərsiniz. Təbii ki, yenə gedin danışın, şərtlərini öyrənin, çalışın ki, sizi yaxşı yerə yönləndirsinlər. Hər kəsə uğurlar olsun, salamat qalın.